İsmaili rayonunda təhsil işçilərinin regional sentyabr konferansı keçirilib. Konferansda İsmaillı, Aksu, Şamaxı və Qobustan rayonlarının təhsil nümayəndələri, Təhsil Nazirliyinin ümumtəhsildə, Məzmun Tədris və Qiymətləndirmə Şöbəsinin müdiri Vəfa xanım Yaqublu, Təhsil İnstitutunun əməkdaşı Ülkər xanım Babayeva iştirak ediblər. Konferans öz işini başlamazdan öncə Ulu Öndər Heydər Əliyevin abidəsi ziyaret edilib. Önünə qızıl güllər düzülüb. Konferans iştirakçıları əvvəlcə Azərbaycanın ərazi bütövlüyü uğrunda həlak olan şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad ediblər. Konferans dövlət himninin səsləndirilməsi ilə başlayıb. Təhsil Nazirliyinin nümayəndəsi Vəfa Yaqublunun hesabat nitqi, Azərbaycan Respublikası Təhsil İnstitutunun əməkdaşı Ülkər Babayevanın təhsildə innovasiyalar mövzusunda çıxışları dinlənilib. Ölkəmizin bütün sferalarda bugünkü misli görünməmiş yüksəlişi, 44 günlük vətən müharibəsində qazanılan parlaq qələbə, təhsilə göstərilən dövlət qayğısı, doğma Azərbaycanımızın işıqlı gələcəyinin qarantı olduğu qeyd olunub. Konferans öz işini sual-cavab əsasında davam etdirib. Sonda konferansın işi ilə bağlı qətnamə qəbul olunub. Əvvəla hər birinizi bugünkü bilik günü münasibəti ilə təbrik edirəm. Bugün bizim ənənəvi bilik günümüzdür. Məktəblər bir qədər sonra açılsa da, əsas odur ki, onlar bu il əyani şəkildə başlayırlar və bu bizim üçün pandemiya dövründə ən yaxşı xəbərlərdən biridir. Bugün biz 4 rayonun regional təhsil konferansına, ənənəvi sentyabr konferansına yığışmışıq. Aksu, İsmaillı, Qobustan və Şamaxı rayonunun təhsil işçiləri yığışıb bura. Pandemiya qaydalarını gözləmək şərti ilə çox məhdud sayda təhsil işçisi ilə ötən ilin yekunlarını müzakirə eləyəcəyik və bu il qarşımızda duran prioritet məsələləri təhlil eləyəcəyik. Ümid edirik ki, bu yeni dərs ilinin başlanğıcında təhsil işçilərimiz üçün yaxşı bir stimul olacaq. Cəmilə Nəsirqızı, Rafiq Əsənov, Elçin Məlikov, Dünya TV.